Salam hörmətli qonaq əzərlərimiz. Bu gün məhsul binəqədə qəsəbəsində dəyirman dilən ərazisi yaxınlığında yaşayış olan bir yerdə şəxsi tikili iki mərtəbəli evimizlə məhsul tanış edirəm. Ümumi torpaq sahəsi 3 sot yarımdan çoxdur, xatırladım sizə. Həyat yoldaşınızla döşənil gördüyünüz kimi burada həyatın rahatlığı ilə maşın 3 dənə rahatlıqla maşın daxil olur. Yəni elə 3 dənə burada peykan var və evimizin Bak burda yəni 3 dənə əlavə pəncərə var. Evimizin birinci mərtəbəsində də yaşayışdı, ikinci mərtəbəsində yaşayışdı. Bak belə tumbalan, ağla tumbalan bəzədilib. 1-ci növbədə evimizin fasad görünüşünü göstərdim. Bak belə bir fasad görünüşündədir. Və xatırladım ki, bu fasad görünüşü titlikdə, bax bu gördüyünüz tarsovka emüsiya vurulub. Yəni bu evi tam tarsovka emüsiyası vurulacaq. Yəni onun pulu verilib. Onu xatırladım sizə. Burada da gələdə, istəyə görə göz üçün pisətka düzəldə bilərsiz, rahatlıqla dincələ bilərsiniz. 1-ci növbə həyət yan yəni sayəsində mən tanış oldum, ondan sonra da evimizi sizə mən tanış etdim. Evimiz çox sərfəli bir qiymətə satışa çıxıb, onu xatırladan. Burada da gənə ağac güləkməz əlavə torpaq sahəsi saxlanılıb. Görürsüz, burada da ağac güləcə bilərsiniz. Pəncərələr hamısı öz həyətinə baxır. Evimizin fasadı partsovqa emosiyalandı. Yəni emosiyası belədir, təsərrüfatı emosiyası belədir. Bax, bu gördüyünüz rəngdə və hətta də əlavə olaraq burada gəldiyində yəni sanitariya qovşağı mövcuddur. Onu mən sizə göstədim. Avadanlıqları alınır, qoyulub. Yəni bunlar da hamısı ustalanıb qoyulacaq. Bax, belə su çəndə kimi qoyulacaq yuxarı. Onu xatırladım sizə. Evimizin qiyməti 90.000 manata təcili olaraq satışa çıxıb. Bənəqədi qəsəbəsində, dəyirman diləm yerdə, yaxın yerində yerləşir. Yolu asfaltdır. Onu da xatırladım. 3 sot yanan yəni, torpaq sahəsina artıq torpaq sahəsi var. Onu da bir də izah edim isə. Və bura isə evimizin həm birinci mərtəbəsi, həm də ki, istəyə görə, yəni buranı bisetika da saxlıb düzədə bilərsiniz. Hängay, həm quş bisetikasıdır. Yuxarısına alçıma varılıb. Yəni tam hazır formada emülsiyası üzənizə emülsiyası vurulacaq. Tam hazır vəziyyətdə evimiz təhvil veriləcək onda xatırladım ki, sə yuxarının şpapelov e, basına kimi demosiyası tam hazır vəziyyətdədir. Branın yeri isə onda xatırladımsa istipolla təsirsiz olunub. Bax bu gördüyünüz hamısı istipolla təsirsiz olunub. O da gözəl bir şeydir. Yayda da, qışda da burda. Yəni strat edə bilərsiz. Və yaxud da ki, yuxarı tərəfində burda manqaldıq yola bilərsiz. Yəni alıcının istəyinə asılıdır gələcəkdə. İndi isə onda xatırladım ki, sə hörmət qonaqlarıcımız bax Ündələ gördüyünüz kimi, yəni bax burdan da qapa sa bilərsiz. Bax burdan qapa sa bilərsiz. Bütün evin altında bax bu formada düzəldə bilərsiz. Yəni alıcın şəxsi istənasıdır. Evimiz 4 dövrəmə qoşa daşla, monolit kəmərlə təhzuz olunub. Təhətə bax belə bir gözəl bir həyəti var. İndi isə evimizin içində məs tanış edim. Burada da gördüyünüz kimi ustalar işləyir. Prost yağışlı hava olduğuna görə, yəni emosan saxlayırlar ki, yəni yağışda havada emusiya vurmaq olmaz. Evimizin şüşələri hamısı xarici plastikdən, xariciyəndir, bahalı xariciyəndir və işıqlandırma sistemi də ki, daimidir və şüşələri qoşa şüşələrlə təsdiq olunub. İndi isə evimizdə məsəl danış edim. Evimizdə bax gördüyünüz kimi tamamilə beşlə gedir. Burada sonu qonunatıb la bura. Şıxıf balanca və laminatı vurulacaq. Burda avtomatlar qoyulub, elektrik santeyfləri tam hazır formada görülüb. Evimiz sol tərəfdə bax belə bir otaqlardan biri gözəldir. Bir yerə hündür yerdə gördüyümüz kimi və plastik pəncərələr bu boşoş yerə təsirsiz olunub. Yuxarısını. Burda evə demək olar ki, e, aboy, qapı, bir də emusiya və laminat qalıb. Yəni qradenclərdən çıxıb burası evimizin qonaq otağıdır. Qonaq otağı demək olar ki dəsa 30 kvadratdır. Qaplarına kimi alınıb qoyulub bura. Yəni qaplanı da kimi ustanaq qoyulacaq. Onu da xatırladım sizə. Bütün pəncərələrən qarşısı açıqdır. Onu da xatırladım. Xoşbəla. Qonb istəndə kimi çəkilib hazır vəziyyətdə. İndi isə digər otaq ana məsranı dedim. Xatırladı ki sənədləri bələdiyyə sənədidir binə qatda. Bütün evləndiyi miras 99% bələdiyyə sənədinə təsis olub. Bura isə evimizin sonuncu yataq otağlarından biridir. Yuxarıda 3 otaqdır və mətbəx və sanuzerdir. 1-ci mərtəbədə isə istəy bir otaq da edə bilərsiz. İstəyə görə buranın yay, yay bisedikası və qış bisedikası da edə bilərsiz. Və bura isə evimizin sanuzə sanata köşəğidir. Burada da bütün avadanlıqlar hamısı qoyulacaq, onu xatırladım və sonundaq mətbəxi ilə tanış edim. Mətbəx də gördüyünüz kimi yeterincə genişdir. Mətbəx mebel yığılmadan savayı. Yəni bax burada mətbəx mebel yığılmadan savay, burada da su üstü qovracaqlarını hər edə bilərsiniz. Burada da bütün sistemdə istəniləcəkib, elektrik, qaz, kanalizasiya xətti, işıq xətti, isı, soyuq su xətti hamısı çəkilib və pəncərəsizə gördüyünüz kimi divardan məsafəsi yeterincə var. Deməli ola ki 1 metrdən çoxdur. Ətraflı məlumat üçün zəhr ola bilərsiniz. Kanalımıza abunə olmağı, video bəyənməyi, unutmayın, yenə satışa çıxan evlərlə birinci növlüsü tanış olursunuz. Bir də xatırladım, evimiz Binəqədi qəsəbəsində, dəyirman dilən yerin yaxınlığında yerləşir. Yol asfaltdır, tam yaşayış olan bir yerdir. İnşallah ev olmayan insanlar Allah təala belə gözlərlərlər xismet etsin.